Mən neçə illərdir o məsciddən danışırdım. Deyirdim ki, həssas bir dövr gələndə görəcəksiniz ki, bu məscidlər, bu məclislər torpağı qoruyan qəhrəmanlar formalaşdırır. Ürəyi əhl-i beyt eşqi ilə döyünən gənclər necə şücaətlə, şəhadət şövqi ilə döyüşərək düşmənə ağır zərbələr vurdu. Doğrudan da bu məscidlər bizim dinimiz, inancımız neçə illərdir hazırlıq görürdü bu həll edici döyüş üçün və bu döyüşdə bizim inancımız özünü göstərdi. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulallah. Eşhedü enne Muhammeden Resulallah. Görürsünüz, işğal olunmuş torpaqlarımızda azan səsi ucalır. Əskərlərimiz əlinə süpürgə alıb, özünə şərəf bilir. Şuşa məscidini süpürüb hazırlayırlar. Və görürdünüz, necə şövqlə ibadət edirdilər. Elə hey deyirdi ki, Allah sənə şükür bu günü nəsib elədin. Şuşa məscidini təmizləyirik. Verin o şərəf, mənə də qismət olsun. Verin. Doğrudan da biz çox arzulayırdıq. Bəziləri üçün bu xülya kimi görünürdü ki, Şuşa məscidində biz namaz qıla biləcək. Amma Allah şahiddir, mən bu minbərdən də demişəm, mənim heç zaman şübhəm olmayıb ki, bu xalq torpağını qaytaracaq. Çünki bu xalq böyük bir xalqdır, dəyərlərə bağlı bir xalqdır və həssas bir dönəmdə özünü bütün gözəlliyi ilə göstərdi. Azərbaycan əskəri tarixi bir missiyanı həyata keçirdi. Azərbaycan əskəri bəşəriyyətə xidmət elədi. Çünki İmam Zamanın zuhuruna mane olacaq bir təcavüzkar bir dəstəni, quldur bir dəstəni, ordunu dəf eləyə bildi. Bu bəşəriyyətə xidmət. Qarabağı azad elədi Azərbaycan əskəri. Ali baş komandanından tutmuş sıravi əskərinə qədər torpaqları işğaldan azad eləməkdə səfərbər oldu. Qarabağı analarımız azad elədi. Onların duaları, mətin duruşları azad elədi. Qarabağı əskər anaları, bacıları, xanımlarımız azad elədi. Öz vüqarı ilə, öz möhkəmliyi ilə o igid oğlanları formalaşdıran analar azad elədi. Qarabağı bütövlükdə Azərbaycan xalqı azad elədi. Döyüşdə olanlar, olmayanlar, arxa cəbhədə xidmət eləyənlər, nə qədər gənclər vardı, xidmət eləyirdi. Hər vasitə ilə dəstək olurdu. Heç də hamı birdən orduya yollana bilməz. Hamının fikri bir yerdə idi, ürəyi bir yerlə döyünürdü. Bütün umuküsülər, bütün fikir, fərqlilər kənara qoyulmuşdu. Möcüzəvi bir səfərbərlik yarandı Azərbaycan cəmiyyətində, həmrəlik yarandı və xoşbəxt anlardı bunlar. Qarabağ səbəb oldu ki, biz zuhur eləyə, bir xalq kimi öz gözəlliklərimizi ortaya qoyaq. Torpaq azad olmaqla missiya bitmədi. Minəl müminin ricalun sədəqu ma əhədullah əleyh. Və minhum mən qəza nəhbə və minhum mən yəntəzir. Möminlərdən elə kişilər var, əhdlərinə vəfa eləyib, canlarını bu yolda verdilər və bəziləri də var gözləməkdədir, şəhadət arzusundadır, şəhadəti gözləməkdədir. Bu bir uzun gediləcək yoldur və gözləmək nədir? Şəhidlərin amallarına sadiq olmaq, bir millət kimi bütöv tam şəkildə gələcəyə istiqamətlənmək bugün diri qalanların vəzifəsidir və bir gün şəhidlərlə biz qarşılaşacağıq. Nə badə onların amallarına xəyanət etmiş olaq. Biz əsrlərlə yaşatdığımız dəyərləri ortaya qoyduq. Mən inanın, heyrətlənirəm ki, bu xalq nə qədər gözəl bir xalq imiş və ən çətin sınaqlar zamanı mən bu minbərdən təkrar-təkrar deyirdim ki, mən bu xalqa inanıram, bu gənclərə inanıram. Bugün artıq Azərbaycan ordusu Dağlıq Qarabağdadır. Bugün Azərbaycan ordusu Qarabağın ürəyi olan Şuşadadır və düşmən də bütün işğal elədiyi əraziləri boşaldacaq inşallah Allahın köməyi və artıq status mövzusu da gündəmdə deyil. Yəni, Azərbaycan çox böyük bir tarixi uğura imza atdı və bu uğuru həm də bizim əsasən də bunun qəhrəmanları bizim ordumuzdur, əskərlərimizdir, zabitlərimizdir, dövlət və xalqın sarsılmaz birliyidir. Cənab Ali Başkomandanımızın dediyi kimi, Qarabağ Azərbaycandır.